25 nəfər də çox oldu. Onu hansıdır? Bugünkü Füzulinin vəziyyəti siz özünüz də görürsünüz ki, Füzuli din ən çətin anların, ən çətin dəqiqələrin yaşayır. Ona görə ən çətin, ən ağır dəqiqələrin yaşayır ki, Füzulinin suyun içi, Füzulinin torpağında böyümüş oğlanlar günlər arvatlara qoşulur, arvatlar dadmıyor, bəlkə qabaqda Füzulini qoyub qaçıqlar. Ancaq bu, gördüyünüz kimi, Füzulini qoyub qaçmayanlar da var. Füzulinin torpağın, Füzulinin suyun öz canından, öz ailəsindən üstün tutanlar da var. Mən, bu təxribatlar, bu mənada təxribatlar gəlir ki, görməyən adamlar, şəhərdə olmayan adamlar özün elə qələmə verir ki, güya bu şəhərdən indi çıxıb, həm də qalmış ki, onun vəzifə borcudur ki, şəhərdə olsun. O şəhərdə olmağın örtbasdır eləmək üçün, olmamağın örtbasdır eləmək üçün deyir ki, şəhərə ermənilər giribdi, özüm gözümlə görmüşəm. Gözümlə görmüşəm, şəhər boşalıb, heç kim yoxdur. Füzulini alıblar, artıq keçiblər Qaracıza. Belə bir şey yoxdur, Füzulini Abdurrahmanın kəndinə giriblər, alıblar dəyində dünən kənd boşalıbdır. Erməni də görür, kənd boşalır, kənd köçür, erməni də gəlib girir kəndə. Erməni orada ateş açmıyır, erməni orada bir dəqiqə də olsun döyüş getmir, heç bir döyüşsüz filansız gəlib girib kəndə, kənddə də ev yandırır, adam öldürür. Ona görə də bu təxribatlara münasibətim odur ki, təxribatların elə indindir üstü Milli Məclisdə açılır. Bizim torpağımız həmişə təxribatların qurbanı olubdur. İndi də Milli Məclis gedir, sesiya gedir. Bu təsir edilmə orada müəyyən çaxnaşmalar, ayrı fikirlər. O çaxnaşmalar, çoxnaşmalar həddindən artıq pis təsir edir. Bu günləri Füzulidən, Ağdamdan, Kəlbəcərdən, Şuşadan, Laçından bizim müqəddəs vəzifəmiz ola bilməz. Belə görür ki, mən özüm, öz şeyim, yəni bu 6 ildə bu ardısa 2 gün, 3 gün kimi girməyəcək. Gəlində vax var, vaxtının ABD kimi demişlər, daxilədə üstü qozunu, 2 gün gəlməlidir, saat 12 kimi, indi gəlir, hanı gəlir. Gəlsində, gəlir gecələr, bu dəqiqələrlə var elə bir oğanlar, mənim baxanımda, mənim komandirim var, pısaq var elə bir uşaqlar, 25-27 nəfəri bütün bu texnikanı rayon boyunda təmizləmək boyunumuzda biz özümüz götürürük. Versinin qulluğunu tanını gələk, var elə. İmkan var, bu saat rayonu qayıtmaq üçün bu axır mümətdə gedim kətlərdə gəlir imkan var qaytarmağa. Bir kömək lazım, noxtarı getdi. O yukarıdakı oturub, bir-birin gedib sesiyada başlayıb, bir-birin ayaqlarını çəkirlər, nəlumuna gəlir, evdə dələb gəldi, nəqadır. Gəlib tək o gəlsin, işin gözəsin. Biri deyir, sürət böyədir, biri deyir, bir belədir. Rüvar istəyən olan, kişi olan, döyüşmək istəyən, istəyir fizioli, istəyir şəkili, istəyir tavaş, hamımız bir millətdir, bir torpağın oğluyuq. Gəlişib, Çin-Çin'e giden, 18-19, orada Azerbaycan'da yarınmak üzere bir iki yılda lazımdır. Ama bu Rus ordusunda görmüş, sonra çoğunluğu yaşlı, 20 yaşından yukarı, oğanlarını dövüşmüyorlar. İmkan var bu dayağı kaytarmaya. Var da öyle bir oğanlar, var da öyle bir batalyonlar. İmkan da vermiyor. İşleyen batalyonları da koymuyorlar işleyen. Buradaki rayonda olan batalyonları imkan vermiyorlar işlemeye. Hızlı kara kübbeler. Çıxdı. Çıxdı.
Demək istəyirəm ki, 2 günlük, 3 günlük Füzuli təbliğat gedir. Füzuli'də bir yaxında ermənilə yoxdur. Füzuli'ni heç nədən boşaldırlar, xüsusilə də boşaldan, Lənkərandan gəlmiş o hərbiçilərdir. Təbliğat yayırlar. Mənim aldığım məlumata görə dünənləri Lənkərandan gələn bir tank. Aşağı Abdurrahmanlı da bir nəfəri öldürüblər, 2 nəfər də qızın giro götürüb gediblər. Təbliğatda yayırlar. Mənim aldığım məlumata görə dünən Rəhim Qaziyev burada olub. Burada geniş təbliğat yayıb, deyir ki, referendum ərəfəsidir. Heydər Əliyevi nəyin hesabına olursa olsun, biz sinsitməliyik. Füzuli də əldən getməliyik ki, onu ruhdan salaq. Deməli, belədir ki, təxribat gedir. Bizim səhərdən fırlanırıq, dünən axşam sırağa gündə həmçinin. Fırlanırıqa yerib, birdən erməni yoxdur. Ancaq hamı çıxıb gedib, bu da, deməli, buradan belə nəticəyə gəlmələr ki, təxribat gedir ki, Füzulini boşaltmaq lazımdır. Ancaq gördüyünüz üçün indi biz hal-hazırda Füzuli şəhərindəyik və indi çalışırıq ki, verməyək də, amma belə təxribat getsə, deməli... Biz eşitdik ki, Bakıda Füzuli gedir, yəni Füzulini ermənilər alır və onun yerdə məhz bura gəlmişik. Düzdür, bu belə ola bilər, eşidə bilərsiniz. Ona görə ki, bizim 2 gündür Bakı ilə əlaqəmiz yoxdur, siyas kəsilik. Bir dənə şey ala verir. Hə, ona görə də, deməli ona görə də bu söz-söhbət yarana bilər Bakıda ki, Füzuli deməli gedir ya getmir. İndi hal-hazırda gəlmişsiniz, görürsünüz ki, biz Füzuli deyik və döyüşürük. İndi axır aqibəti necə olacaq? O, Allah fənaqda. Işıq var, yoxdur, işıq. İşıq yoxdur, işıq. Yox, yox, işıq. Burada rəhbərlikdən kimlər var? Siz kimi görürsünüz? Yox, Füzulinin rəhbərindən söhbət etmir. Paytaxtdan. Heç kim. Heç kim. Özdə Füzulidən mən bir gündə olsun çıxmamışam. Ümumiyyətlə dövlətin Füzulidən xəbəri olmayıb. Müharibə dövlət səviyyəsində getməyibdir. Dövlət səviyyəsində nə qədər təxribat gedibdir. İndən belə istəyir ki, Əliyev nəsə bir iş eləsin, təxribatın qarşısını alsın. O da hamımız görür ki, böyük müqavimətə rast gəlir. Mən şəxsən, özüm ali təhsilli adamım, institut qurtarmışam, özüm ailəm var, özüm şuurum var, düşüncəm var. Bugünkü gündə bizim milləti ancaq bu vəziyyətdən çıxartsa Əliyev kimi hegemon bir adam ola bilər. Sizin bura gəlişiniz halvasa özünüz də hiss elədiniz ki, bir yüzə kimi adam da sizin arxanıza düşdü, bir gün gəldi Füzuliyə. Mən hələ dövlət rəhbərlərini demirəm. Siz adicə reportörlarsınız, adicə jurnalistlərsiniz. Əgər sizin bir gün gəlişiniz sizin arxanıza 100 adam gətirirsə Füzuliyə, 200 adam gətirirsə, indi təsəvvür edin ki, o dövlət rəhbərlərini Füzuliyə bugünkü gündə gəlişi onların arxasınıza nə qədər adam gətirər. Hər halda onların o cəsədi bizim cəsədimizdən artıq deyil. Zəhmətçəsində, o kreslo üstündə dava saldıqları kimi, heç olmasa bir gündə gəlsinlər, bu torpağa gəlmək, Füzuliyə gəlmək, Ağdama gəlmək üstündə dava salsınlar ki, bu mən gedəcəm, səhərsən get. Çox təəssüflər olsun ki, o qeyrət yoxdur. Thank you.
Füzuli Musad vəziyyəti həddindən artıq gərgindir. Demək olar ki, Füzuli bütün tərəflərdən mühasirədədir. Başqa bir rəhbərlik tərəfindən gələn edəyən və yaxud da ümumiyyətlə maraqlı ünlər var mı? Hələ demək olar ki, heç 5 gündür ən çətin döyüşlərdir. Ermənilər hücuma keçirlər pastayanı. Ümumiyyətən hücumlar başlayıb İvayın ikisindən, bax, bugünə kimi Füzuli təhlükə qarşısında, altında. Rəhbərlik tərəfindən dəfələrlə deyilib, köməklik demək olar ki, yoxdur. Göndərilən adamlar hansılar ki, var idi, yoldan tutulan adamlardır, onlar gələn kimi geri qaçırlar. Ordunu ordu şəklində idarə eləmək həddindən artıq çətindir. Onun üçün vağzaldan, bazardan tutulmayan uşaqların hamısı yenə geri qayıdır öz yerlərdir. Bu Ağdamın taliyi gözləməyəndə, böyle bir şey ola bilərmi Füzuli ilə getsin? Bu saat, bax, bu dəqiqə nə vaxt ki, biz sizinlə danışırıq, hələ Füzulini saxlamaq olar. Füzulini tamamilə saxlamaq olar, hələ bəzi yerlərində qaytarmaq olar, ətrafında olan müsəhidlərin hamısını qaytarmaq da olar. Ancaq kömək olsun. Mən bu vaxtda dəfələrim deymişəm, yüksək rəhbəri qarşısında da, bizim o iclaslarda deymişəm ki, bizim briqada yorulur. Briqada bir il yarımdır, hansı ki, müdafiədə, akoplarda duran uşaqlarla hücuma keçmək qətim ola bilməz. Həm adamlarla, həm hücum eləsən, həm də ki, müdafiədə durasan, çox çətindir. Sualın gözündə də ki, həmin ermənilərin hücumundan sonra mən açıq deyirəm, döyüşən hissəsinin 60%-nin bəlkə də çoxu yoxdur. Güzel sözlərim bu. Deyilə ki, şəhərdə böyük təxribatlar yaranır və cəmat hamısı qaçıb başqa kətlərdən də qaçıb o kətlərə ki, ermənilərə gəlmək təxribat aparırlar. Şəhərdən cəmat qaçsın. Təxribatını may ayında deyəsən, siz yenə 215-ci kanalı gəlmişlər. Mən onu da dedim ki, böyük təxribatlar var. Təxribatlar bir adam şəklində kiməsə hamı inanır. Ancaq bir məsuliyyətli bir adama, kimdənsə heç nə soruşmurlar ki, vəziyyət nə yerdədir. Yolda gedən adamlardan, o qaçan adamlardan, hansılar ki, həmin o təxribat işində məşğul olan adamlardan soruşurlar. Onların dediklərini efirə də buraxırlar, qəzetlərə də yazırlar, cəmaat arasında da tez yayılır o söz-söhbətlərin hamısı. Ancaq bir hansı ki, bu adam cavab deyirdi, bu rayonatdakı ilə icra hakimiyyətidir, Müsur ilə, mən bir komandant kimi, kamburi kimi, polisin rəisidir, prokurordur. Bunlarla nə maraqlandan yoxdur, nə sorusundan yoxdur, vəziyyət nə yerdə? Təxribat hər yerdə yer. Amma Füzulini bu yola, bu günə salan bu vəziyyətə gətirir, çıxardır, bu təxribat. Ancaq təxribat. O da ki, təxribat nə mənada, yəni satmaq barəsində və prosto qorxutmaq. Uşaqları qorxudurlar, bizim əskərləri qorxudurlar. Və bu saat heç Füzuliyə hücum təzə başlamışdır, oca Qaradizdə panika yarmışlar ki, qoyun Füzuliyə. Dəfələrlə televizorda deyirlər ki, Füzuli küçə döyüşləri gedir. Və biz bu durduğumuz Mirzə Cəmalını götürürlər. Aşağıda burada 5 kilometr aralı Qaraxanbəylidə döyüşlər gedir, Aybasanında döyüşlər gedir. Televizor vasitəsindən xatir bizim qüvvələrimiz hələ biz irəliləyirdik. Bir neçə yerlərini də götmüşdü ermənilərimiz. Deyirlər ki, burada müharibə gedir, döyüşlər gedir. Öləcə də qəzetlərin hamısında. Bunun hamısı təxribatdır. Nədədir, bizim əskərlərin hamısının. Valideyni var, anası var, atası var, orada narahat olurlar, oradan bura gəlirlər, burada belə çətin vəziyyət görür, orada qorxurlar, uşaqlara qaçırlar, belə söz-söhbət. Son sözünüz olan bütün rəhbərliklə. Füzulinin bugün ən ağır vəziyyəti, ən ağır vəziyyət ola bilməz, mənə elə gəlir. Mən yenə deyirəm ki, Füzulini, bax bu saatin danışdığımız vaxt, hələ deyirəm ki, bax bu saata qədər, yenə müdafiə eləmək olar, qorumaq olar Füzulini. Rəhbərlikdən də xaişim odur ki, orada oturub, bax, bu, nə qədər bizim deputatlarımız var, nə qədər bu dövlət adamlarımız var. Biz də bura gəlmiş. Elə mən onu demək istəyirdim. Bir nəfər gəlib burada maraqlanmır ki, burada vəziyyət nə təbii. Faktiki yerində gəlib baxandan sonra görəcələr ki, burada vəziyyət nə təbii. Bu uşaqların...